Moskvanın Simonsk bir məhkəməsi Rusiya Federal Penitensiyar Xidmətinin müraciəti əsasında Alexey Navalny barəsində yeni qərar qəbul edib. Alexey Navalny barəsində qəbul edilən şərti cəza azadlıqdan mərhum etmə cəzası ilə dəyişdirilib və o 3 il 5 ay müddətinə azadlıqdan məhrum edilib. Bundan əvvəl Alexey Navalny şərti olaraq 3 il 5 ay müddətinə azadlıqdan məhrum edilib. Hakim Natalya Repnikova bildirib ki, müttəhəmin ev dustaqlığında keçirdiyi 12 ay təyin edilmiş cəzadan çıxılacaq. Beləliklə, müdafiə tərəfi qərara etiraz etməzsə, Navalny 3 il 5 aydan biraz az müddətdə həbsxanada saxlanacaq. Qeyd edək ki, Alexey Navalny'nin qardaşı Oleg Navalny da 3 il 5 ay müddətinə azadlıqdan məhrum edilib. Navalny qardaşları 2008-ci ildən 2013-cü ilə qədər fırıldaqçılıq yolu ilə İv Roşi Vostok şirkətinin 26,7 milyon məbləğində pulunu, eləcə də firmalardan birinin 4,4 milyon rubl məbləğində pulunu qarət etməkdə ittiham edilir. ABŞ və Böyük Britaniya hökumətləri, Fransa Prezidenti Emmanuel Macron və Almanya Xarici İşlər Nazirliyi Alexey Navalny'nin dərhal və qeyd-şərtsiz azadlığa buraxılmasını tələb etdi. Alexey Navalny'ə hökm elan edildikdən sonra Moskva küçələrində polis gücləri artırılmaqdadır.